وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. الحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، Allah Teala həm sənalarla, təriflərlə başlayırıq biz Rəbbimizi haqqı ilə. Lazımınca tərifləyə bilmərik. Allah Teala öz-özünü təriflədiyi kimidir. Bundan sonra Peyğəmbər sallallahu aleyhi və səlləmə, yəni sehr olunandan sonra surələr nazil oldu və Allah Rasulü sallallahu aleyhi və səlləm deyir ki, kim bir onları oxuyarsa onlara heç nə toxunmaz. Yəni sehir, cadı, göz, yəni elə bil ki, insan o surələri oxumaqla şərlərdən qorunmuş olur. Və bu surələr də Fələq və Nəs surələrdir. Fələq surəsi xarici şərlərdən qorunmağı əhatə edir. Amma Nəs surəsi isə daxili şərlərdən qorunmağı özündə əhatə edir. Ona görə insan, yəni bu iki surəni oxumaqla bütün şərlərdən qorunmuş olur. Bismillahirrahmanirrahim. Qul a'udhu bi rabbin nas, malikin nas, ilahin nas. De ki, mən sığınıram insanların Rəbbinə, insanların hökmdarına, insanların ilahına, min şərril vəsvasil xannəs, vəsvəsə verən xannəsin şərrindən, əlləzi yuvəsvisu fi sudurinnəs, o xannəs ki vəsvəsə verir insanların sinələrində, minəl cinnəti vənnəs, cinlərdən də olur, insanlardan da. De ki, mən sığınıram insanların Rəbbinə, insanların hükümdarına. Yəni, Allah Teala Quranda insanların qabul etdiyi, hətta müşriklərin qabul etdiyi rübubiyyət tövhidini gətirərək onlardan uluhiyyəti tələb edir. Onlardan ibadəti də tək olan, rübubiyyətdə tək olan Allaha yönətməyi tələb edir. Yəni ona görə qayda olaraq deyilir ki, rübubiyyət insandan uluhiyyəti tələb edir. Yəni, insanın rububiyyətə iman gətirməsi, inanması ki, yaradan Allah Taalədir, ruzi verən Allah, idarə edən Allahdır. Bunlara inanırsa, bu inanc ondan tələb edir ki, onun etdiyi ibadətlər də yalnız ona yönəlməlidir. Bu işlər kimin əlindədirsə, ona yönəlməlidir. Necə ki, Quranda gələn ilk əmir Bəqərə surəsində, Ya eyyuhan nasu ubudu rabbakum. Yəni ey insanlar, Rəbbinizə ibadət edin. Ellezî xalaqakum. O Rəbbiniz ki sizi yaratdı. Yəni bu müşriklərin qəbul etdiyi bir şeydir. Yəni onlar Allahdan Rəbb olmasına, özlərini yaratmasına və özlərindən əvvəlkiləri yaratmasına inanırdılar. Leallekum tettequn. Və bununla təqvalı olasınız. Əlləzi cəalə ləkumul arda firaşə. O Rəbbiniz ki, yeri sizin üçün döşək etdi.
Yəni buna da inanırlar. Və səmə əbinə ə və göyü tavan edir. Onlar buna da inanırlar. Və ənzələ minə səmə immə ən fə axracə bihi minə thəmarati rizqalləkum. Və göydən su endirir. Yəni yağış endirərək, yağdıraraq sizə ruzi olsun deyə meyvələr çıxartdı. Onlar buna da iman gətirirdilər. Bunu da bilirdilər ki, yağışda yağdıran Allah. Və sonra Allah Teala nə buyurur? Fələ təcəalu lillahi əndədən və əntum tə'ləmun. Siz bildiyiniz halda Allaha şərik qoşmayın. Yəni siz bilirsiniz ki, Allah Teala'nın bu işlərdə şəriki yoxdur. İbadətdə də şərik qoşmayın. Ona görə İbn Kəsir rahimehullah buyurur ki, bu ayənin təfsirində, yəni bu işlər kimin əlindədirsə, ibadət də yalnız ona olunmalıdır. Və burada da həmçinin Qul əudu bi rabbinnəs, məlikinnəs, iləhinnəs. Yəni, elə ki, bu sifətlər digər sifətləri də özündə əhatə edir ki, Allah Teala insanların Rəbbidir, insanların hökmdarı və insanların ilahıdır. Əgər insanların Rəbbidirsə, hökmdarıdırsa, ibadətə layiq olan da odur. İbadət də yalnız ona yönəlməlidir. Sonra Allah Teala buyurur ki, Min şərril vəsvasil xannəs. Vəsvəsə verən xannəsin şərrindən. Xannəs kimdir? Xannəs, vəsvəsə verən şeytanın vəsfidir. Xanəsə ərəb dilində gizlənmək demək. Geri çəkilərək gizlənmək. Yəni, iblis, şeytan, İnsan Allahı zikr etdiyi zaman geri çəkilir, gizlənir və insan qafil olduğu zaman yenə üzə çıxaraq ona vəsvəsə verir. Xannəs, yəni ona deyilir mübaləğə vasını, yəni tez-tez gizlənən. Tez-tez gizlənən. Yəni insan hər dəfə Allahı zikr edən kimi geri çəkilir və qafil olan kimi yenə üzə çıxır, vəsvəsə verir. Yenə zikr edən kimi geri çəkilir. Əlləzi yuvəssisu fi sudurinnəs insanların sinələrində vəsvəsə verir. Minəl cinnəti vənnəs cinlərdən də olur. Yəni insanlardan da. İbn-i Qayyim rahiməllah buyurur ki yəni şərlər həm iki cürdür. Xarici şərlər var, bir də daxili şərlər. Amma daxili şərlər İnsan üçün daha zərərli olanıdır. Daxili şərlər daha zərərlidir. Niyə? Çünki xarici şərlərə görə, yəni xarici şərlər ya mükəlləf olan, ya da mükəlləf olmayan tərəfindən gəlir. İnsanlar, cinlər, bunlar mükəlləfdir. Və bir də mükəlləf olmayan həşəratlardır, ilandır, əqrəbdir, heyvanlardır, zərər verici heyvanlar tərəfindən. Hər hansı bir zərərdir, zərər hasil olursa, başqalarından yəni bu insan üçün xeyir olur. Yəni, ən azı günahlarının bağışlanmasına səbəb olur, kəffarı olur və yaxud da dərəcəsinin qalxmasına səbəb olur. Amma o ki, qaldı daxili şərlər, hansı ki, vəsvəsə səbəbi ilə ortaya çıxan şərlər, yəni günahlar, onun zərəri insan üçün daha şiddətlidir. Ona görə deyir ki, şər nədir? Şər. Şər ağrıdır. Şər ağrı və yaxud ağrıya aparan hər bir şey şərdir. Şər nə oldu? İnsana ağrı verən hər hansı bir şey şərdir. Və bir də ağrıya aparan. Ola bilər misən günahlar? İnsan günahı edərkən ağrı əvəzində müəyyən ləzzət hiss eləsin. Amma nəticə etibarilə hara aparır? Çünki o günaha görə nə var? Əgər tövbə etməsə, cəza var. Ona görə şər tərif olaraq nə oldu? Şər ağrı verən və yaxud da ağrıya aparan hər bir şey şərdir. Və vəsvəsələr də elədir ki, insanı ovlamaq üçün atılan bir dən yerindədir. Yəni, şeytan atır fikirləri. Əgər insan onu itirmədisə, onu suvarır.
o fikri şəhvətə çevirir. Onu da itirmədisə, yenə suvarır, onu iradəyə çevirir və onu da itirmədisə, onu əzmə çevirir və əzmdən sonra da, yəni, əməl gəlir. Ona görə insan qorunmaq istəyirsə günahlardan, qəlbini fikirlərdən, o vəsvəsələrdən anında, vaxtında qorunmalıdır ki, günahlardan, yəni, qoruna bilsin. Və həmçinin buyurur ki, insan nəfsi həmişə hərəkətdə olan dəyirman daşı yerindədir. Və dəyirman daşının işi nədən ibarətdir? Fırlanaraq üyütməkdən. İnsan nəfsi də deyir, həmişə məşğuldur. Dəyirman daşına sən deyir, buğdanı atsan, buğdanı üyüdür. Daş atsan, daşı üyüdür. Torpaq atsan, torpağı üyüdür. Amma sonra, üyüdüləndən sonra bilirsən ki, hansı faydalıdır, hansı zərərlidir, faydasızdır. Və eyni ilə də insan nəfsi də məşğuldur. Əgər sən nəfsini yaxşı fikirlərlə məşğul etsən, üzə çıxan sözlər də, əməllər də, yaxşı sözlər, yaxşı əməllər olur. Yox, əgər nəfsi, qəlbi, axmaq fikirlərlə, çirkin fikirlərlə insan məşğul edərsə və onda üzə çıxan sözlər də, əməllər də çirkin sözlər, çirkin, yəni əməllər olur. Yəni, şeytanın ümumiyyətlə, yəni zərərləri çoxdur, yəni insana zərər toxundurmaq istəyir. Nə qədər hədislər var bu barədə və İbn-i Qeym Rəhməllah başlıca olaraq gətirir, əsas olaraq yəni insanı vəsvəsə ilə azdırmaq istədiyi ən birinci onu şirkə düşürmək istəyir. Ən birinci qapısı insanı şirkə düşür. Çünki şirk ən böyük günahdır və insanı İslamdan çıxardır və əbədi cəhənnəmin qazanmasına səbəb olur. Ona görə ən böyüyündən başlayır. Və görsək ki, insan şirk qapısında möhkəmdir və bilir, böyük şirk hansıdır, kiçik şirk hansıdır, təfsilatı bilir və ondan çəkinir, uzaqlaşır. Və onda ikinci qapısı gəlir, hansıdır? Bidət qapısıdır. Şirk bir başa cəhənnəmdirsə, bidət isə bir pillə aşağıdır. Ona bidət də çox təhlükəlidir. Yəni ki, bidət edən insan da bilə-bilə, yəni bir növ özünü də Allaha şərik qoşmuş sayılır. Çünki bu olar, bu olmaz, bu Allahın haqqıdır. Və insan deyəndə ki, problem yox, bu olar. Və belə dediyi zaman elə bilir ki, özünü Allaha şərik qoşmuş olur. Necə ki, Allah Teala Şura surəsində buyurur, Əm ləhum şürakəu şəra'u ləhum minəddini mə ləm yəqdən bihilləh. Yoxsa onların elə şəriklərin vardır ki, Allahın dində izin vermədiyi bir şey izin versinlər. Yəni, ola bilər insan dünyavi məsələlərdə, yəni evi eninə tikmir, uzununa tikir, iki mərtəbə edir, yəni o öz işidir. Yəni, dünyavi işlərdə haram olmadığı təqdirdə insan azaddır. Amma o ki, qaldı dini məsələlərdə, yəni insan dəlil olmadan hər hansı bir şeyi etməsi, yəni artıq ona caiz deyildir. Hətta İmam Malik Rəhiməllah deyir ki, bidət edən insan ağzı ilə deməsə də, dili ilə deməsə də, əməli ilə Peyğəmbər sallallahu aleyhi və səlləmi xain adlandırmışdır. Necə? Çünki Allah Teala buyurur Maide 3-də, Əl-Maide 3-cü ayədə, Əl-yəvmə əkməltu ləkum dinəkum. Mən bugün sizin dininizi mükəmməl etdim. Yəni, tamamlanıb din. Və bu bidət edən insanın əməlindən də elə görsənir ki, yəni Allah Teala dini tamamlayıb çatdırıb Peyğəmbərə sallallahu aleyhi ve selləmə. O isə çatdırmayıb. Yəni, bu da dinləndir. Yəni, onun əməli elə çıxır ki, Allah Teala çatdırıb, yəni Peyğəmbər sallallahu aleyhi ve selləm xəyanət edib. Yəni, görün nə qədər məsələ ağır, təhlükəlidir. Yəni, bidət edən insan Allah Rasulü sallallahu aleyhi ve selləmi xəyanətdə iqdam etmiş olur. Və həmçinin digər nə qədər yəni fəsadları da vardır. Zəlalətli bidət. Çünki İbn Ömər radiyallahu anhuma deyir ki, Kullu bidətin dalalə və inkən rəəhən nəsu həsənə. Hər bir bidət zəlalətdir. İnsanlar onu gözəl görsələr belə. Yəni, kiminsə onu gözəl görməsi onu gözəlləşdirmir. Yəni, gözəl və çirkinin vəsfi şəriət tərəfdən bilinir.
Yəni şəriətin gözəl gördüyü gözəldir və çirkin gördüyü çirkindir. İnsanlara buraxılsa, insanlar gözəli çirkin görür və çirkini gözəl görürlər. Görsək ki, insan bunları da bilir, çalışır ki, etdiyi əməlləri sünnəyə uyğun etsin və bidətdən uzaq olsun, onda üçüncü qapısı nə gəlir? Üçüncü qapısı böyük günahlar. Üçüncü qapısı böyük günahlar. Böyük günahlar da hansılardır? Bu var kitablar yazır. Kəbəri kitabı var, böyük günahlar kitabları. 70-70-dən artıq böyük günahları sayırlar. Amma daha yaxın olan odur ki, müəyyən bir sayı yoxdur. Vəsflə, təriflə gəlir. O tərifə uyğun olanlar hamısı böyük günah sayılır. Yəni, bir günahda ki, əzab varsa, lənət varsa, həd və həmçinin hədə varsa, od varsa, bu nə sayılır? Böyük günah sayılır. Əgər lənət gəlirsə, içki, lənət gəlir, həmçinin həd gəlir. Və yaxud rüşvət, lənət gəlir və böyük günahdır. Döymə vurmaq, bunlar həmçinin lənət gəlir, böyük günahdır. Yəni, bununla artıq insan bilə bilər ki, yəni bu günahlar böyük günahlar sayılır. Və şeytanın da bir əsas istədiyi nədir? İnsanı böyük günaha düşürsün. Bidətə gücü çatmadı o zaman. Xüsusən də yəni elm tələbəsini və yaxud da alimi böyük günaha düşürsün və onu sonra yaysın. Böyük günaha düşürərək yaysın. Niyə? Çünki onda olan xeyir ondan götürülməsin. Yəni, elm tələbəsinin və yaxud da alimin başqa insanlara nisbətdə şeytanları daha çox olur. Çünki bilir ki, onun səbəbi ilə insanlar faydalanır, zülmətdən nura çıxır və şirkdən, bidətdən uzaqlaşır və ona görə istəmir ki, onda olan nur, elm yayılsın və çalışır ki, böyük günaha salsın. Böyük günaha düşürəndən sonra onu yaysın. Və həmçə deyir ki, İbn-i Qayyim Rahimallah, bu işdə deyir, onun da köməkçiləri də vardır, insanlardan olar. Yəni, elə bir ki, onun mavinləri vardır ki, yəni, bu belə məsələləri yayanlar, yəni, şeytanın birbaşa, bila vasitə köməkçiləri, mavinləri sayılır. Allah Teala buyurur ki, اِنَّ الَّذ۪ينَ يُحِبُّونَ اَنْ تَشِيعَ الْفَاحِشَةُ فِي الَّذ۪ينَ آمَنُوا لَهُمْ عَذَابٌ أَلِيمٌ فِي الدُّنْيَا وَالْآخِرَةِ O kəslər ki, müminlər arasında çirkin işlərin yayılmasını sevirlər, onlar üçün dünyada və ahirətdə ağırlıca əzab vardır. Yəni, sadəcə müminlər arasında çirkin işlərin yayılmasını sevənlər, demir yayanlar, sevənlər üçün, bunu istəyənlər üçün bu cür ağırlıca əzab varsa, yəni bu işi öz öhdələrinə götürənlərin halı necə olar? O işi yayanların halı necə olar? Allah qorusun. Və yenə görsək ki, insan bu məsələdə də möhkəmdir, çalışır ki, uzaq olsun böyük günahlardan. Onda dördüncü qapısına gəlir, kiçik günahlar. Yəni, bundan başqa, əgər bu kimi vəsflər yoxdursa, lənət, əzab, od, həd, hədə, onda kiçik günahlardır. Və kiçik günahlar da özlüyündə kiçik olsa da, amma çoxaldığı zaman yenə insanı həlak edə bilir. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, İyyəkum vəl muhaqqarati zunub. Özünüzü kiçik gördüyünüz günahlardan qoruyun, çəkinin, həzər edin. Onun misalına bənzəyir, bir qövmin misalına bənzəyir ki, onlar səfərə gedirlər və yolun bir hissəsində dincəlmək üçün dayanırlar və yeməklərini bişirmək üçün onlardan hər biri bir çubuq gətirir. Balaca bir çubuq gətirir və onun çubuqları toplayaraq ocaq qalıyır və yeməklərini bişirirlər. Və həmçinin dedik ki, günahlar da toplandığı zaman sahibini həlak edir. Yəni, ola bilər, özlüyündə kiçikdir. İnsan biganə yanaşdığına görə çoxalarsa və onun qəlbinə verdiyi təsir daha şiddətli ola bilir. Yenə görsək ki, bu qapıda da möhkəmdir, bundan da uzaqdır. Düşsə dərhal çalışır, uzaq olsun, tövbə eləsin. Onda 5-ci qapısı gəlir. 5-ci qapısı hansıdır? Ha, mübah işlərdə onu genişlətmək. Mübah olan işlərdə onu genişlətmək. Mübah nədir? Halal olan, məsələn, yemək, içmək, yatmaq,
oynamaq. Yəni, bunlar özlüyündə icazəli olan bir işlərdir və gördü ki, burada günaha düşürə bilmədi, yəni halal olan işlərə vaxtını çox yəni, apararaq yəni, onu xeyirdən məhrum etməz, yəni savab qazanmaz. Yerə görsə ki, insan bu işlərdə də diqqətlidir, yəni bu işlərə çox itki vermir, onda 6-cı qapısı gəlir, o hansıdır? Yəni, iki, yəni, eyni vaxtda iki əməldən savabı daha az olanı ona etdirir. İki əməldən savabı az olanı. Yəni, fikir verir, yenə dayanmır. Görür ki, bu insan bunu edir, yenə çalışır ki, bu adam bu işi görməlidir və savabı az olanı ona etdirsin. Ona görə bunu da yəni, insanın ayrı etməsi üçün yəni, elmə ehtiyacı var ki, yəni, əməllərin hansının daha üstün olduğunu bilsin. Bəzən ola bilər, bir əməl özü özlüyündə üstün əməldir, amma yerinə görə başqası daha üstün olsun. Yəni, misal olaraq, məsələn, Quran oxumaq, Quran zikirlər içərisində ən əfzəl zikirdir Quran. Amma əzan verildiyi zaman əzanın sözlərini təkrar olmaq Qurandan daha əfzəldir. Sonra əzandan sonra əzanın duasını oxunması Quran oxumaqdan daha əfzəldir. Və görürsən ki, şeytan gəlir deyir ki, əzan verilmə Quran oxu. Yəni, buradan savabı azalsın. Görsə ki, yəni, burada da möhkəndir, bunlar da aid edə bilir. Fikri var, elmi var. Onda 7-ci qapısı gəlir. İnsanlardan və cinlərdən olan dostlarını onun üzərinə yönəldir ki, yəni, yenə yolundan əl çəksin. Və Allah-u Teala da buyurur ki, İnnəmə dəlikumuş şeytan, o şeytandır. Yuhavvifu əvliyəəh. Və öz dostları ilə sizi qorxudur. Fələ təxafun və xafun imkuntum müminin. Əgər siz müminsizsə onlardan yox, məndən qorxun. Onlardan yox, məndən qorxun. Yəni, onlar əldə bir zərər və bir mənfəət yox. Və həmçinin Fələq surəsində də xarici şərlərdir. Və bunların bilinməsi mühümdür. İnsan mənasını başa düşərək oradakı mənaları anlaması və onların tələb etdiyi şəkildə əməl etməsi insan nə qədər yəni, bəsirətinin açılmasına səbəb olur və həmçinin qorunmasına səbəb olur. Yəni, çünki məsələlər elm üzərindədir. Yəni, hər şeyin əvvəli elmdir. Elm üzərində olarsa, görsən, insanın atdığı addımlar da doğru düzgün olur. Və bu surədə də həmçinin, Qul əudu bi Rabbil fələq, de ki, mən sübhün Rəbbinə sığınıram. Min şərri mə xələq. Min şərri nədir? Şərrindən. Mə xaləq, əllədi xalə, hansı ki yaratdı. Yəni, yaratdıqlarının şərrindən sığınıram. Sübhün Rəbbinə. Və min şərri qasiqin idə vəqab. Gecənin şərrindən daxil olduğu zaman, yəni gecə öz zülməti ilə ətrafı bürüdüyü zaman, gecənin şərrindən. Və min şərri nəffəfəti fil uqad və düyünlərə üfürən qadınların şərrindən. Ha, sihirbazların. وَمِنْ شَرِّ حَاسِدٍ اِذَا حَسَدْ Və həsəd edənin, həsəd aparanın zaman, həsəd aparanın şərrindən həsəd apardığı zaman. Və fikir ver, yəni bu surədən gör nə qədər şərlərdən insan sığınmış olur. Yəni bütün xarici şərləri əhatə edir. وَالْقُلْ اَعُوذُ بِرَبِّ الْفَلَقْ Nə oldu? De ki, mən sığınıram sübhün Rəbbinə. Min şərri mə xaləq, yaratdıqlarının şərrindən hər bir məxluqa əhatə edir. Hər bir şər olan məxluqun hamısını əhatə edir. Sonra və min şərri qasiqin, gecənin şərrindən. Və gecə gəldiyi zaman, xüsusən də şər qarışdığı zaman, hədisdə də gəlmişdir ki, Peyğəmbər s.a.v. buyurur ki, uşaqları yığışdırın, uşaqları tutun, yəni buraxmayın şölə. Niyə? Çünki o vaxtı şeytanlar səpələnir. Şeytanların səpələndiyi vaxtı və uşaqlarda da zikirlər eləmir. Qorunmalar olmadığı üçün onlara toxuna bilir. Yəni, böyük insan oxuyur İxlas, Fələq, Nəs surələrini, səhər, axşam üç dəfə oxuyur və digər zikirləri. Onlara toxunmur, amma uşaqlara toxuna bilər. Ona görə uşaqları saxlayın. Və gecənin bir hissəsi keçdikdən sonra yenə buraxma olur. Və həmçinin gecənin şərrindən deyildiyi zaman gecə elə bil ki, şər qüvvələrin fəallaşdığı bir yerdir. Yəni, hətta zərər verici bir çox heyvanlar yuvasından gecə vaxtı çıxır.
və həmçinin şər insanlar da gecə fəaliyyətə başlayır, elə deyilmi? Ona görə gecədə bir çox şərlər yəni baş verir. Məsələn, bunlar, bütün bunların hamısından bu suranı oxuduğun zaman yəni sığınmış olursan Allah-u Teala. Və min şərrin nəffəsəti fil uqad düyünlərə üfürən. Yəni, görsən, seyirbazlar yəni, düyün vurur, sonra üfürürlər. Yəni, sehri etmək üçün və onların... Orada qadınlar keçir, yəni kişilər də aiddir. Yəni, qadınların keçməsi ona görədir ki, bu, bu işi çox vaxt görən qadınlar olduğu üçün yəni, qadın cinsində keçir. Və min şərrin nəffəsəti fil uqad və min şərri həsidin və həsəd aparanın şərrindən yəni həsəd apardığı zaman. Yəni həsəd də elədir ki, yəni hər hansı bir sahədə istər-istəməz həsəd ola bilir. Və hər bir insanda da həsəd var. Hər bir insanda da həsədin çöpləri var. Necə ki, vərəmin çöpləri olduğu kimi həsədin çöpləri də var yoxsa yoxdur? Var. Nə var ki, insan immunitet güclənəndə vərəm baş qaldıra bilmir, elə deyilmi? Və eyni ilə də insan imanı güclənəndə yəni həsəd baş qaldırmır. Amma zəifləyəndə artıq baş qaldırır. Ona görə Müteymin Rəhiməllah buyurur ki, hər bir insanda var, kərim insan onu boğur, kərim insan. Amma ləim insan, alçaq insan, nankor insan onu üzə çıxardır. Və çox vaxtda bu, eyni peşə sahibləri arasında olur. Yəni, ətir satan ətir satana, çəkməçi çəkməçiyə, ticarətli ticarət digər sahələrdə bu hasıl olur. Telefon satan, telefon satana. Bu olur. Görürsən ki, biri ətir satır, başqa birisi gəlir burada, zapşas dükkanı açır, görürsən, vecinə deyil. Amma nə vaxt ki, başqa birisi burada ətir dükkanı açır və istər-istəməz həsədin yaranmasına yəni, səbəb olur. Yəni, belə bir şeylər var, amma insan bilməlidir ki, bu günahdır və göydə və yerdə ilk işlənən günah dəhsəd. Göydə və yerdə. Göydə kim kimi həsəd aparıb? İblis, Adəm Əleyhissalam. Yerdə isə evladlarından biri o birisinə. Göydə və yerdə ilk işlənən günah həsəd. Həsəd insanı özündən başlayır, özündə qurtarır. Həsəd insanın dinini qırxır. Necə ki, hədisdə gəlir Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Dəbbə iləykum dəul uməmi qabiləkum. Sizə, sizdən əvvəlkilərin xəstəliyi gəlmişdir. Yəl xəliqa. O, qırxandır. Demirəm, insanın başını qırxır, insanın dinini qırxır. Əl-bağda uvəl-həsəd kin-küdurət və həsəddir. Kin-küdurət və həsəd insanın dinini qırxır. Və ona görə insan bilməlidir ki, yəni həsəd təhlükəli bir xəstəlikdir, qəlb xəstəliklərindəndir. Onun zərərlərini bilərək itirməyə çalışmalıdır. Ən birinci özündən, sonra da inşallah qorunma yolları gələcək. Ən birinci özündən insan necə onu itirə bilir? Dua ilə, dua etməklə. Qəlbinin təmizlənməsini istəyir həsəddən və digər xəstəliklərdən. Çünki qəlbi təmizləyən, yəni Allah Taala. Və sonra səbəb olaraq, digər səbəblər olaraq, yəni bilməlidir ki, həsəd, həsəd aparan insan, həsəd aparmağı ilə Allaha qarşı çıxmışdır. Allahın bölgüsünə etiraz eləmişdir. Yəni, Allahın bölgüsüdür. Kimin zəngin olması, kimsə kasıb olması, sağlam, xəstəyin, insanların müxtəlif təbəyyələrdə olmasında da hikmət vardır. Amma həsəd aparan insan, yəni, elə bil ki, Allaha deyir ki, sən düzələməmsən. Yəni, o mal ona layiq deyil, mənə olmalıydı. Yəni, Allaha qarşı çıxır, Allahın bölgüsünə. Allah Teala buyurur ki, اَتَحْسُدُونَ النَّاسَ عَلَى مَا آتَاهُمُ اللَّهُ مِنْ فَضْلِهِ فَقَدْ آتَيْنَا آلَ إِبْرَاهِيمَ الْكِتَابَ وَالْحِكْمَةَ وَآتَيْنَاهُمْ مُلْكًا عَظِيمًا Yəni, siz insanlara Allahın öz lütfündən bəxş etdiyinə görə məhsədə aparırsınız. Artıq Allah-u Teala İbrahimə, İbrahimin nəslinə, ailəsinə
kitab, hikmət və böyük mülk vermişdir. Yəni, bu Allahın lütfüdür. Ona görə insan bilməli, kim həsəd aparırsa, o Allaha, Allahın bölgüsünə etiraz edən bir insandır. Və həmçinin həsəd aparan insan, həsəd aparmağı ilə bəzən də özü də bilmədən özünə bəla istəmişdir. Özünə bəla istəmişdir. O da necə olur? Allah-u Teala mal dövləti sevdiyi quluna da verir, sevmədiyinə də verir. Yəni, bəzən Allah-u Teala qulunun əzabını artırmaq üçün ona mal dövlət verir. Bir bəla olaraq. Və bu insan da istəyir ki, onda olan mal dövlət ondan içsin, özünə gəlsin. Nəticədə nə istəmiş olur? Özünə bir bəla. Ona görə, yəni bunları bildikcə insan çalışır ki, ondan uzaq olsun həsəddə. Və sonra gəlir istər-istəməz hər hansı bir sahədə, yəni belə insanlar, yəni xali deyil, belə insanlar var, həsəd aparan, zülm edən, düşmənçilik edən. İndi bunlardan necə qorunmalı? Həm bunların da yolunu İbn-i Qeym Rahimullah göstərir həm bu ayələrin usulənin təfsirində. Və deyir ki, insan qorunmaq istəyirsə, elə dua ilə olur. Yəni, bu surələri oxumaqla, ən birinci. Bu surələri oxumaq, ümumiyyətlə Allaha sığınmaqla, dua ilə. Yəni, kim ki şər istəyir, pislik istəyir, həsəd aparır, onun şərindən Allaha sığınmaqla. Bu bir. İkinci isə təqva ilə olur. Təqva da nədir? Təqva vüqayə sözündən, maniyə sözündən götürülür. İnsan özü ilə xoşlamadığı bir şey arasında maniyə tutması, yəni özü ilə Allahın əzabı və qəzəbi arasında bir maniyə tutmasıdır. Əmirləri yerinə yetirib qadağalarına çəkinməsidir. Yəni insan nə qədər, yəni Allaha boyun əyərsə, əmirlərini yerinə yetirib qadağalarına çəkinərsə, yəni Allah fələ o qulunu qoruyur. Yəni o şər istəyən insanların şərri, zərəri ona toxunmur. Necə ki Allah Teala buyurur, Əli İmran surəsi 120-ci ayədə "İn tasbiru وَتَتَّقُوا لَا يَضُرُّكُمْ كَيْدُهُمْ شَيْئًا" Əgər siz səbirli və təqvalı olsanız, onların hiləsi sizə heç bir zərər toxundurmaz. Təqvalı olsanız. Neçənci oldu? İki, ha? Birinci hansı idi? Dua. İkinci? Təqva. Üçüncü isə səbirdir. Üçüncü səbir. Yəni səbir ən güclü silahlardan sayılır. Səbr etmək, zülm edənə, həsəd aparana, düşmənçilik edənə qarşı qorunmağın yollarından, ən güclü yollarından birinə etməkdir? Səbr etməkdir. Yenə bayaqki ayədə buna dəlildir ki, "İn tasbiru və təttəq" Əgər siz səbirli və təqvalı olsanız, onların hiləsi, iblis, şeytan, onun ordusu, insanlardan olan ordusu, tarix boyu hilə qurub. Qurur və quracaqdır. Yəni, biz onu maraqlanmalı deyilik. Yəni, biz nə ilə maraqlanmalıyıq, biz necə qoruna bilərik? Və Allah Teala buyurur ki, əgər səbirli olsanız və təqvalı olsanız, onların hiləsi öz başlarına çatdıracaq. Yox, əgər biz səbirsiz olsa və günah içərisində olsa, onda onların hiləsi baş tutacaq. Çatır mı? Ona görə İbn-i Qayyim Rahimullah buyurur ki, səbir ən güclü silahlardan sayılır. Hətta o zülm edən insan zülmünü artırmaqla özündən özünə oxlar buraxır. Yəni ki, həsəd aparan, zülm edən insan, zalim insan yəni hər dəfə zülm etdikcə ox atır və oxu özünə tərəf atır. Məzlum insan deyir, o oxları görərsə rahatlanar deyir. Amma görmədiyi üçün rahatlana bilmir. Yəni, müəyyən ağrılar keçirir. Və həmişin də dəlil olaraq Allah Teala Həcc surəsində buyurur ki, "Zəlikə və mən əqəbə bimithli mə uqibə bihi thumma buği aleyhi ləyansurannahullah." Əgər bir kimsəyə qarşı zülm olunarsa, təcavüz edilərsə və o da onun qarşılığını verərsə və ikinci dəfə ona olunduğu zaman səbr edərsə, Allah-u Teala ona mütləq yardım edəcəkdir. Təkidlə, "Ləyansurannahullah" Allah ona mütləq yardım edəcəkdir. Deməli, burada necə fayda çıxardır? Baxın, bu ayədə, deməli, birisi başqasına zülm edib və bu da əvəzini çıxıb. Belə baxanda bir-bir olurlar.
və bu ikinci dəfə ona zülm etdiyi zaman bu səbr edərsə ayəyə görə mütləq ona yardım gələcək. İbn-i Qayyim Rahimehullah isə deyir ki, baxın deyir, bu insan bir dəfə haqqını alıb. İkinci dəfə ona olduğu zaman səbr etdiyinə görə ona yardım gəlirsə, heç bir dəfə olsa haqqını almadan səbr edən insana necə yardım gəlməsin? Çıxarılan fayda çatdı, yoxsa yox? Yəni, bu bir dəfə alıb. İkinci dəfə olunanda səbr etdiyinə görə buna yardım gəlirsə. İnsan da var, ancaq zülm olunur, səbr edir. Buna necə yardım gəlməsin? Həmçinin bəzilər bir misal gətirir, yəni zalimin misalını deyir. Bir dəfə biri emalatxanadan çıxır, dülgər, oradakı alətləri yığışdırmağı unudur və ora bir əfi ilan, böyük bir ilan girir və mişarın üstündən keçəndə bədəni cızılır və hisslənir, mişarı sancır, sancanda ağzı dağılır. Bir də hisslənir, hissləndə artıq mişara özünü doluyur, mişarı sıxır, mişarı sıxanda özü ölür. Və deyir, zalim insanın misalı da belədir. Yəni, zülmünü artırdıqca öz həlakını artırır, yəni yaxınlaşdırır. Neçənci oldu? Üç birinci. Dua ikinci. Təqva. Üçüncü. Səbir. Dördüncü təvəkküldür. Yəni, insanın Allaha təvəkkül etməsi. Təvəkkül də əsas qəlb əməlidir. Təvəkkül nədir? Qəlb əməl. Səbəblərdən tutmaqla yanaşı. Yəni, insan işlərini Allaha həvalə etməsidir. Yəni, bu çox böyük əməl sayılır, təvəkkül. Və bunun da mükafatı nədir? وَمَنْ يَتَوَكَّلْ عَلَى اللَّهِ فَهُوَ حَسْبُهُ Yəni, kim Allaha təvəkkül edərsə, Allah ona yetər. Allah ona kifayətdir. Başqa əməllərdə. Gəlir ki, kim... Belə edərsə, onun üçün filan savab var, filan əməl var, filan dərəcə var, bağışlanma var. Amma burada isə nə gəlir? Allahın özünün ona yetməsi. Filan şey yox, Allah Taalənin özünün ona kifayət olmaz. Yəni, görün, məsələ nə qədər böyük məsələ sayılır. Ona görə İbn-i Qayyim Rahimehullah deyir ki, əgər bir insan dağı yerindən qoparmaqda Allaha təvəkkül edərsə və onun yerindən qoparılması şəriət tərəfdən ona əmr olunmuş olarsa, dağı yerindən oynadar təvəkkülünə görə. Bu neçənci oldu? Dördüncü. Ha, birinci? Dua. İkinci? Təqva. Səbir, təvəkkül. Beşinci, qəlbi onunla məşğul etməmək. Müalicələrdən, qorunmalardan. Beşincisi nə oldu? Yəni, kim sizə pisliyə edir? Qəlbini onunla məşğul etməməyindir. Bizdə deyirlər, ürəyvə salma. Hə? Yəni, bu məsələ mühümdür. Yəni, ürəyvə salmamalısın. Qəlbini onunla məşğul etməməlisən. Niyə? Çünki deyir ki, ruhlar da bədənlər kimidir. Ruhlar da bədənlər kimidir. Yəni, birisi sənin arxanca düşüb, səni vurmaq istəyir. Və sən də çevrilmədən qaçırsan. Və dayanmadığın üçün salamat qalırsan. Əgər dayansan, istər-istəməz, əlbəyəx olacaqsan və zərər hasıl olacaq. Və eyni ilə də ruhlar da belədir. Yəni, o insanı, o həsəd aparan, pislik edən insanın ruhu da oyaqdır. Sənə pislik toxundurmaq istəyir. Və sən də fikrini, qəlbini onunla məşğul edəndə de, ruhların çarpışması hazır olur. Ona görə 5-ci nə oldu? Qəlbini onunla məşğul etməmək. Həmçinin burada bir məsələ var ki, əgər sən... Qəlbini onunla məşğul edirsənsə, onu qəlbindən çıxara bilmirsənsə, deyir, səndə ixlas yoxdur. Əgər sən etdiyin əməlləri Allah üçün edirsənsə, ixlas nədir? Əməlləri təmiz Allah üçün etmək. Etdiyin əməlləri Allah üçün edirsənsə,
kiminsə sənə hər hansı bir sözü dediyinə görə, yəni onu qəlbindən çıxara bilmirsənsə, deməli artıq sənin ixlasında problem var. İxlas varsa, o deyir, demir, baxır, baxmır, müəyyən hərəkətlər, onlar sənə təsir etməlidir. Və təsir edirsə, bil ki, qəlbdə nə var? Qəlbdə problem var. Yəni, sənin ixlasında problem var. Ha, birinci nə oldu? İkinci? Təqva. Üçüncü? Dörd? Beş? Məşğul etmək. Yaxşı, altıncı gəlir ki, qəlbini onunla necə məşğul etməmək? Altıncı yol, qəlbini onunla məşğul etməməyin yolları. O da necədir? Qəlb əməllərini doğrultmaqla. Qəlbi qəlb əməlləri ilə təmir etmək yoludur. Qəlb əməlləri var, deyilmi? İxlas haran əməldir? Qəlb əməlidir. Sevgi? Qəlb əməlidir. Qorxu? Qəlb əməlidir. Ümid? Qəlb əməlidir. Bunlar qəlb əməlidir. Yəni, qəlb əməllərini, insan bu əməllərlə qəlbini təmir edərsə, qəlbində bunları yaşadarsa, mənasız fikirlərə qəlbdə yer qalacaqmı? Yox. Deməli, nə vaxt sən bununla məşğul etdinsə, yaxşı əməllərlə qəlbini, onda boş şeylərə yer qalmayacaq. Bu neçəncə oldu? Altıncı. Yeddinci isə sədəqədir. Sədəqə həsədin qarşısının almasına səbəbdir. Xüsusən də kənd yerlərində daha bariz formada ortaya çarpır, çıxır. Məsələn, bəzən olur ki, insan imkanı var. Dükandan maraqlı şeylər alıb gəlir və qonşunun da imkanı yoxdur. Və o da öz evladına onlardan almaq istəyir və imkanı olmadığına görə bu zəngin qonşusuna nə yaranır? Həsəd yaranır. Əgər o zəngin insan o aldığı o maraqlı şeylərdən birisini o qonşusuna verərsə, onun qəlbində yaranan həsədin qarşısını alır. Və sədəqə səbəb nədən? Həsəddən qorunmalı. Neçəncə oldu? Yeddinci. Birinci? Dua. İkinci? Təqva. Üç? Səhv. Dörd? Təvəkkül. Beş? Qəlb. Məşğul etməmək. Altı? Necə etməmək? Necə etməmək? Yəni qəlbi təmir etməklə, qəlb əməlləri ilə. Yeddinci? Sədəqə. Səkkizinci isə ən ağır olan məsələ gəlir. Pislik edənin özünə yaxşılıq eləmək. Pislik edən insanın özünə nə etmək? Yaxşılıq etmək. İbn-i Qayyim Rəhməllah buyurur ki, bu ən ağır məsələdir. Bu nəfsə ən ağır gələn, bunlar içərisində ən ağırı budur. Nəfsə ən ağır gələn, pislik edənə yaxşılıq eləmək. Çünki Allah Teala buyurur ki, وَلَا تَسْتَوِ الْحَسَنَةُ وَلَسْسَيَّ Heç vaxt yaxşılıqla pislik bir ola bilməz. İdfə billəti yə əhsən. Sən pisliyi yaxşılığına dəf edin. Fə idəlləzi beynəkə və beynəhu ədəvətun kəənnəhu vəliyun həmin. Və onda görəcəksən ki, səninlə aranda düşmənçilik olan kimsə sənin yaxın dostuna çevrilib. Amma bunu kim bacarır? Yəni, hər oğlun işidir mi? Yox. Çünki Allah Teala buyurur, Və mə yulaqqaha illəlləzina sabaru. Və mə yulaqqaha illə zuh hazzın azim. Və bunu yalnız səbr edənlər və yalnız Allah Teala tərəfindən böyük payı olan insanlar bacarır. Yəni, böyük insanlar bacarır. Yəni, yaşlı insanlar yox, böyük insanlar. Ola bilən insan yaşlı deyil, amma yəni, keçə bilirsə, bağışlaya bilirsə, pisliyi yaxşılıqla qarşılayırsa, o böyük insan sayılır. Ona görə Nəvəvi Rəhiməhullah deyir ki, əsl ihsan nədir? Əsl ihsan pisliyi yaxşılıqla qarşılamaq. Bir yaxşılığa yaxşılıqdır, bu ticarətdir. Sənə hədiyə verirsən, ona hədiyə verirsən. Səni qonaq çağırır, sən də onu qonaq çağırırsan. Yəni, bu da yaxşı şeydir, amma bu da ticarətdir. Amma əsl ihsan isə, nə vaxt ki, sənə pislik edir, salam kəsirsən, bərpə edirsən, qohumluq əlaqəsini kəsir, yəni birləşdirirsən. Necə ki, biri gəlib Peyğəmbər sallallahu aleyhi və səlləmə deyir ki,
Deyir, mən də qohumlarımla əlaqəmi birləşdirəm, onlar isə kəsirlər. Mən birləşdirəm, onlar kəsirlər. Və deyir ki, nə qədər ki, sən deyir, belə davam edirsən, birinci deyir, Allah Taala tərəfindən səninlə bir yardımcı, köməkçi vardır. Və ikinci isə, kəənnəmə tusifumul məl. Elə bil ki, sən onların üzünə kül atmış kimisən. Yəni, o külün közləri onları yandır. Yəni, onların o işlərinin zərəri özlərinə. Yəni, sənə heç bir zərər yoxdur. Yəni, sən xeyir içərisindəsən. Və sonraki ayda gəlir ki, وَاِمْ مَيَنْزَغَنَّكَ مِنَ الشَّيْطَانِ نَزْغُنْ فَاسْتَعِذْ بِاللَّهِ Şeytan tərəfindən bir vəsvəsə gəldisə, Allaha sığın. اِنَّهُ وَالسَّمِيُ الْعَلِمِ Həqiqətən o hər şey eşidən və biləndir. İbn Kəsir Rahimullah deyir ki, Quranda üç yerdə hər iki düşməndən qorunmağın yolları gəlir. Həm insanlardan və həmçinin şeytanlardan, cinlərdən qorunmağın yolu gəlir. Yanaşı gəlir, üç yerdə. İnsanlara gəldikdə Allah Taala deyir ki, onlara yaxşılıq eləmək. Çünki insanın fitrətində, yaradılışında olan bir şey var ki, yaxşılıq edəni sevmək. İnsan yaxşılıq etməklə o insanın qəlbində olan, yəni o kin-kudurətin, həsədin itməsinə səbəb olur və mehribançılığın yaranmasına, hasıl olmasına səbəb olur. Amma şeytana gəldikdə isə Allah Taala buyurur ki, sığın. Onun şərrindən Allaha sığın. Yəni, bu onu bildirir ki, İbn Kəsir Rəhməhullah deyir ki, şeytan deyir, yaxşılıq qanmır. Şeytan yaxşılıq qanmır. Şeytan deyir, rüşvət qabul eləmir. Yəni, sən deyə bilməzsən ki, mən biraz şeytana yaxşılıq eləyim, məndən əl çəksin. Yox, deyil şey. Yəni, ondan qorunmağın yolu nədir? Ancaq sığınmaq. Amma insanlardan qorunmağın yolu isə yaxşılıq. Yaxşılıqla nə olur? Artıq qohumlar, məsələn, küsülü var və müəyyən arada problemlər hasıl olub. Yəni, bununla artıq sən onu bərpa edə bilərsən, o yaxşılıqla. Yəni, bu da sözsüz ki, ağırdır. Ən ağır məsələdir, ən çətin məsələdir. Amma yenə müəyyən şeylər biləndə insan onu əldə etməsə səbəb olur. Hansı da o məsələlər? Yenə deyir ki, hər bir insanın, hər birimizin günahları var özü ilə Rəbbi arasında. Və hər bir insan da istəyir ki, o günahların üstü örtülsün. Yəni, Allah Teala günahları örtülsün, heç kəs onu bilməsin. Heç kəs barmaqla göstərməsin ki, filan kəs filan günahın sahibidir. Yəni, bunu istəyirik, istəmirik. Bunu istəyirik ki, Rəbbimiz bizi örtülsün, elə deyilmi? Bunları kifayətlənmirik. Sonra istəyirik ki, o günahlara görə bizə dünyada və ahirətdə əzab gəlməsin. İstəyirik ki, Rəbbimiz biz nə etsin? Bağışlasın. Bununla da kifayətlənmirik. Sonra nə istəyirik? Cənnət istəyirik. Cənnət və hətta arzuladığımızdan artıq nemətlər istəyirik. Və buyurur ki, əgər sən bunu Rəbbindən istəyirsənsə, de, Rəbbinin yaratdıqlarına qarşı da elə olmalısın. Yəni, örtülmək istəyirsənsə, nə etməlisən? Örtməlisin. Bağışlanmaq istəyirsənsə, bağışlanmalısın. Mükafatlar istəyirsənsə, mükafatlandırmalısın, yaxşılıq eləməlisin. Və bunları biləndən sonra ağır məsələ asanlaşır, yoxsa yox? Yəni, həqiqətən insan məqsəd bir var, insan dünyanı istəyir, onun üçün asanlaşmayacaq. Amma həqiqətən insanın məqsədi Rəbbinin rızasını qazanmaq, onun cənnətini qazanmaq, onun tərəfindən bağışlanmaqdırsa, yəni o nə qədər nəfsə ağır gəlsə də, o insan üçün asanlaşacaq. Dünyanı istəyən üçün yox. Neçənci oldu? 8. 9-cu isə ümumi tövbə. Çünki ayələrə baxsa, başımıza gələn müsibətlər nəyə görədir? Günahlara görə. Və mə əsabəkum min musibətin fəbimə kəsəbət əydikum və yaqfu an kəti. Başınıza gələn hər bir müsibət etdiyiniz günahlara görədir. Yenə Allah Teala çoxundan keçir. Və buna görə də deyir ki, tövbə etməli, ümumi tövbə, bildiyimiz və bilmədiyimiz günahlara, xatırladığımız və xatırlamadığımız. Yəni, çünki xatırlamadığımız günahlar xatırladığımızdan daha çox, bilmədiyimiz bildiklərimizdən daha çox, deyilmi? Ona görə ümumi tövbə eləməliyik. Yəni, sələflərdən biri, onun qarşısına birisi çıxır və onu acılamağa başlayır, deyir ki, saxla, dayan, evə girib iki rəkat namaz qılıb çıxır. Və o da deyir ki, sən nə edirdin? Deyir ki, o günahdan deyir, Allaha tövbə edirdim ki, o günah səbəbi ilə Allah-u Teala səni mənim üzərimə musallat etdi.
Yəni mən bilirəm ki, sən boş yerə gəlməmisən. Və harada harada günahın var ki, çünki günahların zərərlərindəndir ki, günahlar başqasını insana qarşı cürətləndirir. Zərərləri çoxdur. Zərərlərindən də bir də odur ki, günahlar başqasını insana qarşı cürətləndirir. Görürsən ki, sakit bir insan da artıq cürətlənir. Hətta deyir ki, insan bunu öz yaxınlarından görür, öz yoldaşından, öz uşaqlarından, evlatlarından. Ona görə Fulayl İbn Rahim Allah deyir ki, mən deyir, günah edirəm və bunun təsirini miniyimdə, yəni eşəyimdə və yoldaşımda görürəm. Yəni günah hətta insanı öz yaxınlarını insana qarşı cürətləndirir. Və deyir ki, filan şeylə eləmirəm. Qoyun əymir artıq. Səbəb nədir? Səbəb günahlar. Nəşəncə oldu? Doxdur. Və sonuncu isə, onuncu isə tövhid. Tövhidi doğrultmaq. Tövhidi doğrultmaq. Demək olar ki, öncə keçən bütün səbəbləri özündə cəm edən əsas səbəb də tövhiddir. İnsan nə qədər tövhidini doğruldarsa, qorxuda, sevgidə, təvəkküldə, digər əməllərdə Allah Taalanı təkləşdirərsə, yəni bütün o problemlərdən, həyəcanlardan, sıxıntılardan, zərərlərdən, yəni qorunmuş olar. Yəni tövhid kimi yəni insanı qorunmasına səbəb başqa bir şey yoxdur. Ən güclü səbəb tövhid, tövhidi doğrultması. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm İbn Abbas radiyallahu anhu deyir ki: "Və aləm ən ümmətə lev ictəmaət alə ən yənfəukə bi şeyin, ləm yənfəukə illə bi şeyin qad kətəbəhullah ələk." Bil ki, bütün ümmət toplaşaraq sənə bir fayda vermək istəsələr, Allahın yazdığından artıq bir fayda verə bilməzlər. Yenə toplaşaraq sənə bir zərər toxundurmaq istəsələr, Allahın yazdığından artıq bir zərər toxundura bilməzlər. Ona görə buyurur ki, insanın qəlbindən heyecanları, sıxıntını, narahatçılığı çıxardan bunun kimi başqa bir şey yox. İnsanın əmin olması ki, yazılandan artıq heç nə ola bilməz. Nə vaxt ki, buna yəni düzgün iman gətirir və qəlbindən də sıxıntılar, narahatçılıqlar, problemlər yəni uzaq olur. Bununla kifayətlənir inşallah. Allah Teala istifadələrini etsin. İşləri yaxşına tabi olanlarını etsin. Sallallahu aleyhi ve sellem.